Bugün bölgələrdə təhsilin səviyyəsi, dərs keçilən məktəblərin ümumi vəziyyəti, məktəblilərin dərs yükü necədir? Bu suallara cavab tapmaq məqsədi ilə İnkişaf TV-nin direktoru Nahid Cavanşıroğlu Lerik rayonunda məktəblərdən və məktəbəqədər təhsil şöbələrindən reportaj hazırlayıb. İlk olaraq şəhid Namiq Əliyev adına Lüləkəran kənd tam orta məktəbinə gedən İnkişaf TV-nin direktoru Nahid Cavanşıroğlu şagirdlərin dərs yükü və təhsilin səviyyəsi ilə maraqlanıb. Hansı məktəblərə daxil olmağın fikrin var? İqtisad Üniversitetində sənət məstərəm. Memarlıq, iqtisad üniversitetləri qarşıma məqsəd qoymuşam. İnşallah da ora sənət verəcəm. Mirzəyevə baxacaq. Gələcəkdə fikriniz hansı məktəblərə daxil olmaq istəyir? Ən böyük arzum, uşaqlıq arzum Bakı Dövlət Universitetinin Coğrafiya Fakültəsində oxumaqdır. Amma yəni digər universitetlərdə, İqtisad Universiteti, Dövlət Dərətmə Akademiyası da, yəni qarşımda qoyduğum məqsədlərdən biridir. Lüləkəran kənd orta məktəbinin direktoru Şakir Babayev, İnkişaf TV-nin direktoru Nahid Cavanşıroğlunun suallarını cavablandırıb. Şakir müəllim, belə deyək də, bugünkü günə bu məktəb haqqında və neçənci ildə bu məktəb tikilib və bu məktəbdə neçə şagird ali məktəblərə daxil olunub? Bizim məktəb 1976-cı ildə tikilib. 76-cı ilin axırın illərində yəni istifadəyə verilib. Hal-hazırda o dövrdə mən hərbi xidmətdə olmuşam. Bu kəndin ilk müəlliməm. Hərbi xidməti qutarandan sonra mən daxil olmuşam 1979-cu ildə, 84-cü ildə Bakı Slav indiki hal-hazırda Slavyan Universiteti bitirmişəm. O vaxtı Axundov adına rus dili və ədəbiyyat rus dili müəllimi. İndi hal-hazırda yəni ilk müəllimə baxmayaraq artıq o dövrdən məktəbdə bütün demək olar ki 90% bu kənddən yetişdirilib bizim şagirdlərimizdir. Sahibləri yəni müəllimlər də hamısı buranın bu məktəbin yetişdirmələridir. Adlı say demək lazımdır adlı siyasin. Yəni birinci ilə Arzu müəllimdir, Arzuman müəllimdir. Rasim müəllimdir, Tofiq müəllimdir, Tapdıq müəllimdir, Afqan müəllimdir. Bütün fənlərdən demək dil ədəbiyyat, riyaziyyat, bütün fənlərdən demək olar ki müəllimlər yetişdirilib. Sinif müəllimləri bir çox var. Demək olar ki, məktəbin 90% bu kənddən artıq yetişdirilib. Hal-hazırda da yəni statistikaya əsasən universitetə daxil olanlar çoxdur. Yəni o dövrdən 92-ci ildən biz artıq buranı düzdür əvvəl ümumi orta məktəb idi. 92-ci ildən artıq tam orta məktəb statusunu aldı. Bu məktəbdə oxuyanlarda bu şəhidlərimizdən var mı? Şəhidlərimizdə Oxuyanbəli şəhidin adını daşıyır, Namiq Əliyev. Bu kənddən mi? Qonşu kənddəndir, amma bu kəndin şagird olub da. Neçənci ildə şəhid olub? O 92-ci ildə. 92-ci ildə şəhid olub. 93-cü ildən biz onun adına şəhidin adını verilmiş. Yəni, orta məktəb olan kimi, statusu verilən kimi biz şəhidin adını vermişik tam orta məktəbə. Qəbul olunur. Məqsədiniz qarşınızda nədir gələcəkdə? Gələcəkdə yəni, bütün gəncləri hamısı ali savadlı, təhsilli, bacarıqlı olmaq arzusundayım. Məktəbimiz biz arzulardır. Məktəbimiz baxma köhnə məktəbdir indi. Balaca bir kosmetik formada təmir eləsək də siz özünüz şahidsiniz ki, zərzərlərdən çox partlayışlar var. Təhlükə vəziyyətindədir. Dəfələrlə yəni dam örtü götürülüb, yəni tikmişik amma düzdür. Bir balaca amma ehtiyac böyük, çox ehtiyac. Bütün kənd ehtiyacıdadır. Çünki bu dəfələrlə bizə deyilib. Hətta hesabatlarda da deyib ki, Lüləkəran məktəbi vacib tikmək 123 şagird oxuyur. Yəni bu arada ən yüksək şagird olan bizim məktəbdir. Köçmək yoxdur kənddən. Demək olar ki, hamısı burada yaşayır öz zəhməti ilə. Dirçəliş var. Mən deyirəm ki, rəqabət daha güclüdür. Oxumaq üçün rəqabət daha güclüdür. Daha sonra Noda kəndinə yollanan İnkişaf TV-nin direktoru Nahid Cavanşıroğlu, burada yerləşən Habil Acıyev adına tam orta məktəbdə dərsin keyfiyyəti və məktəbin ümumi vəziyyəti ilə maraqlanıb. Sözü gedən məktəbin direktor müavini Şahid Məmmədov ona ünvanlanan sualları cavablandırıb. Bugünkü gündə təhsil haqqında həqiqətən biz iki məktəblərlə, bir məktəblə görüşmüşük. Hal-hazırda da Noda kəndindəyik. Baxaq, müəllim də öz fikrini bildirsin. Neçənci ildə bu məktəb? Bu məktəb 1900 bu məktəb yox bundanki əvvəlki məktəb kəndə tikilən yeni tipli məktəb 1961-ci ildə tikilib 1963-cü ildə isə istifadəyə verilib. O məktəbə cəmi 4 müəllim işləyib. 4-cü sinifə qədər olub. Sonralar 68-ci ildən sonra artıq məktəb yeni formada
9 illik, 8 illik məktəb kimi fəaliyyətə başlayıb. 68-ci ildən sonra artıq məktəb yeni formada 9 illik, 8 illik məktəb kimi fəaliyyətə başlayıb. 11-ci sinif orta məktəbi oxumaq üçün bizim kəndin şərait olmadığına görə əmin buranı bitirən şagirdlər Günəşli, əvvəl Azərbaycan kəndinin idi, Günəşli kənd orta məktəbində təhsillərini davam etdiriblər. Bugünkü gündə deyə bilərsinizmi ki, bu məktəbdə, ali məktəblərə neçə şagirdiniz bugünkü məzunlarda? Məzunlarımız çoxdur, amma son ilin, yəni ki, son 10 ilin nəticələrinə görə bizim 35 şagirdimiz, buranı qutaran şagirdlər, yəni gedib qonşu rayon məktəblərində oxuyublar, təhsillərini davam etdiriblər, həmin şagirdlər ali məktəblərə qəbul olunublar. Neçə müəlliminiz var? 17 müəllimimiz var. Bir uşaq birinin rəhbəridir. Onlardan qalanlardır, burada hal-hazırda ali təhsilli müəllimlərdir. Dördü isə orta ixtisas təhsilli pedagoji fəaliyyətindən fəaliyyətə başlayıblar, işləyirlər. İdman müəllimimiz yoxdur. İdman müəllimi müqavilə ilə 1 il, 2 il işləyib çıxıb gedir. Hal-hazırda vakant yer kimi idman müəllimi, fizika müəllimi, bir də kimya müəllimi vakant yer göstərmişik. Göstərmişik. Bəli, göstərmişik. Neçə ildir belə hal-hazırda? Deyə bilərəm, Bəyan Tərbə müəllimi vaxtı ki, bizdə deməli 7-8 ildir yoxdur. Rayondan, başqa yerdən dəvət edib gəlib işləyir. Bu ildə Leyx rayonundan müqavilə ilə 1 illik gəlib bizdə təhsilimizə, deməli, bizə qayğı göstərirlər, işləyirlər, müqavilə ilə işləyirlər, köməkli göstərirlər. Bizim məktəbimizdə şəraitimiz ortababdır, yəni şəraitimiz var, amma əsaslı təmirə ehtiyacımız var. Və gələcəkdə məqsədiniz nədir qarşınızda, məqsəd nə qoymuşsunuz? Birinci növbədə biz düzdür, təhsil veririk. Biz istəyirik bizim şagirdlərimiz ali təhsil, asıl təhsil ocaqlarında təhsillərini davam etdirsinlər. Amma bir məqsədimiz də odur ki, biz dövlətimizə, vətənimizə, Azərbaycanımıza vətəndaş yetişdirək. Onun nəticəsi, onun bəhrəsini bir görmüşük ki, bizim şagirdimiz, deməli, rayonumuzun elə bir kəndi yoxdur ki, bir kətdə 5 şəhidimiz olsun. 5 şəhid vermişik. 5 şəhid bizim məzunlarımız, bizim şagirdlərimizdir. Bunlar könüllü gediblər vətən. Vətən uğrunda döyüşlərdir. Deməli, 1992-ci ildə gedənlər vətən uğrunda döyüşlərin qızğın vaxtında gedib Qarabağ döyüşlərində iştirak ediblər. 5 şəhid, deməli, 94-98-ci ilə qədər, deməli, bunlar hətta 2016-cı ildə 1 aprel döyüşlərində şəhid olanımız da var. Deməli, Vüsal Əliyev, yəni aprel, bəli, aprel döyüşlərində Lələtəpə deyilən bizim Qarabağın ən yüksəkliyində, deməli, döyüşlərində həlak olub. Gələcəkdə istəyirik ki, biz Azərbaycanla layiq bir vətəndaş yetişdirək. Bəzi düzdür, təhsili də biz istəyirik ki, yeni, müasir Avropa stilində olan gənclərimizə təhsil verək, cavanlarımızı, şagirdlərimizi yetişdirək. Bu bizim arzumuzdur. Müəllimlərimiz də çalışır, əlindən gələni eləyirlər. Amma biz, balaca bizim bəzi problemlərimiz vardır ki, məktəbdə ixtisas müəllimləri çatışmır. İnkişaf TV-nin direktoru Nahid Cavanşıroğlu, İnkişaf TV.